Xəbər verildiyi kimi General-Leytenant Vəliyev Kərim Tofiqoğlu Azərbaycan Respublikası Müdafiə Nazirinin müavini Şəxsiyyət Baş İdarəsinin rəisi vəzifəsindən azad edilərək Azərbaycan Respublikası Müdafiə Nazirinin birinci müavini Azərbaycan ordusunun baş qərargah rəisi təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Qala News Kərim Vəliyevin tərcümə halını təqdim edir. Vəliyev Kərim Tofiqoğlu 9 fevral 1961-ci ildə Bakı şəhərində anadan olub. 1982-ci ildə Bakı Ali Ümumqoşun Komandirlər Məktəbini fərqlənmə ilə bitirib. 1982-90-cı illərdə SSRİ Silahlı Qüvvələri tərkibində kursant tağım komandiri, tədris şöbə rəisinin köməkçisi, tədris şöbə rəisinin baş köməkçisi vəzifələrində xidmət edib. 1990-94-cü illərdə Frunze adına Hərbi Akademiyada qiyabi təhsil alıb. 1992-ci ildən Azərbaycan Respublikası Silahlı Qüvvələrində tədris şöbə rəisinin müavini, briqada komandiri, cəbhə komandanının müavini, Müdafiə Nazirinin döyüş əməliyyatları üzrə müavini, ordu korpusu komandiri, hərbi elmi mərkəzin rəisi, müdafiənin planlaşdırılmasının hərbi strategiyası idarəsinin rəisi vəzifələrində xidmət edib. Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən əməliyyatlarda iştirak edib. Xidməti vəzifələrini layiqincə yerinə yetirdiyinə görə dəfələrlə müxtəlif mükafatlara və medallara layiq görülüb. Azərbaycan Respublikası Prezidentinin 1 yanvar 1994-cü il tarixli sərəncamı ilə Azərbaycan Bayrağı Ordeni, 24 iyun 2005-ci il tarixli sərəncamı ilə isə Vətən Uğrunda medalı və 25 iyun 2012-ci il tarixli sərəncamı ilə Hərbi Xidmətlərə görə medalı ilə təltif olunub. Azərbaycan Respublikası Prezidentinin 14 may 2014-cü il tarixli sərəncamı ilə Müdafiə Nazirinin Şəxsiyyət üzrə müavini Şəxsiyyət Baş İdarəsinin rəisi vəzifəsinə təyin edilib. 44 günlük vətən müharibəsi və iyul döyüşləri zamanı cəbhənin ən qaynar nöqtələrində döyüşün idarə edilməsində iştirak edib. O, öz vəzifəsinin öhdəsindən peşəkarlıqla gəlib. Digər məlumatlar məhv olduğundan ictimaiyyətə çatdırılmır. Azərbaycan Respublikası Prezidentinin 23 iyul 2021-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikası Müdafiə Nazirinin birinci müavini Azərbaycan ordusunun baş qərargah rəisi vəzifəsinə təyin edilib. Ailəlidir, iki övladı var.